Dılan şəhərinin ən gözəl ərazisində, Heydərəliyev prospektinə təqribən 150 metrlik məsafədə gördüyümüz bu gözəl, möhtəşəm tikili elə indicə satışa çıxdı. Gəlin daxil olan evimizin həyət hissəsinə. Dəyərli izləyicilər, çox xahiş edirəm. Bu 2 mərtəbə 4 otaqlı evi digər evlərlə səhv salmayın. Yəni 70-80 minlik təkdaşla, kərpiclə tikilən evlərlə bu ev eyni ola bilməz. Xahiş edirəm, diqqətlə məni izləyin. Ev haqqında bütün məlumatları verəcəm. Bir daha qeyd edirəm, Xırdalan şəhərində Heydərəliyev prospektinə 150 metrlik məsafədə kubçalı monolit betonla tikilmiş 2 mərtəbə 4 otaqlı super bir həyət evi təqdim edirəm sizlərə. Evimizin bünövrəsi 50-nin 50-yə beton karkas. Zirzəmisindən rahatlıqla istifadə etmək mümkündür. Yəni, digər evlərdə özünüz görürsünüz, zirzəmiyə girmək mümkün deyil. Yerdən 7 daş kürsülü, geniş həyətə məxsus, yəni avtomobil rahatlıqla həyətə daxil olur, hətta əlavə olaraq yer qalır. Dörd bir tərəf açıq, bütün pəncərlərin qarşısı açıq, dörd bir tərəf cüt daşla tikilmiş, yəni bu evin tikinti və təmirinə şəxsən özüm cavabdehliyi daşıyıram. Görürsünüz, həyət hissəsində gözəldir. Daxil olaq evimizin içəri hissəsində. Evə daxil olarkən kerama granit hissədi isti polla təchiz olunub. Solda Avropa sayarı açıq qonaq otağı. Təqribən 25 kvadrat metrə yaxın geniş bir qonaq otağı görürsünüz. Evdə yüksək keyfiyyətlə təmir işləri aparılıb. Yəni, bahalı materiallarla görürsünüz, döşəməsindən tutmuş divar kağızlarına qədər. Pəncərlər şəbəkə pəncərlərdir. Qonaq otağının qapısı, özür istəyirəm, pəncərəsi birbaşa öz həyətinə baxır. Dəyərli izləyicilərim, 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız, gəlirsiniz, bu evə baxırsınız. Və sizin olur. Görürsünüz, daxil olarkən sağdan yuxarıya qalxan pilləkən, bir daha baxırsınız, bir deməyə ehtiyac yoxdur. Pilləkən görürsünüz, yəni 70-80 minli evdə pilləkənlər pol taxtası ilə əvəzlənir. Burada isə yerləşir mətbəx hissəsi. Gördüyümüz kimi. Bura birinci mərtəbənin sanitar qovşağı. Sənət təbii ki, kubça. Duş qabının içində yer nəzərdə tutulub. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 3 yataq otağı. Evimiz yerləşir 8 nömrəli məktəbin tam yaxınlığında. Yəni, buradan məktəbə təqribən 20-25 metr məsafədir. 3 yataq otağıdır, gördüyümüz kimi. 2-ci mərtəbənin sanitar qovşağıdır. Çox intizarda saxlamayım sizləri. Evimizin satış qiyməti 117 min manatdır. Təbii ki, real alıcıya yaxşı bir endirim nəzərdə tutulur. Bura evimizin eyvan hissəsi. Gəlin çıxaq eyvana. Belə bir gözəl, geniş eyvanı var. Burada isə sizə göstərəcəm 800 nömrəli. Məktəbin yeni binası, gördüyümüz kimi. Buradan Heydərəliyev prospekti, görürsünüz, binanın qarşısı Heydərəliyev prospektidir. Keçək evimizin daxiliyinə sizi tanış edin. Qeyd etdiyim kimi, ikinci mərtəbədə 3 yataq otağı. Otaq ölçüləri superdir. Özünə keyfiyyətli mülk axtaran mütləq əlaqə saxlasın 050-521-4188 nömrəsi ilə. Bu evi qaçırmayın. Burada yerləşir digər yataq otağı. Görürsünüz, pəncərlərin qarşısı açıq, dörd bir tərəf cüt daş. Burada yerləşir növbəti yataq otağı. Gördüyümüz kimi. Və sonda sizə ikinci mərtəbənin sanitar qovşağını göstərim.
Hər iki mərtəbədə duşqabin üçün yer nəzərdə tutulub. Dəyərli izləyicilərim, bu günə bu qədər evimizin satış qiyməti 117 min manatdır.